Akşam saat 3 radələrində Balakən rayonu Hənəfə kənd sakini 1986-cı il təvəllüdlü Kaçayev Elzə Həbullah qızı deməli sol baldır nahiyəsinin yuxarı 3 dəbirinin və sol əlinin 3-cü barmağının kəsilmiş deşilmiş yaraları ilə mərkəzi xəstəxananın cərrahi şöbəsinə daxil olmuşdur. Daxil olarkən vəziyyəti ağır olub, müvafiq tibbi yardımdan sonra yaranın birinci cərrahi işləməsi əməliyyatı aparıldıqdan sonra hal-hazırda vəziyyət stabildir, müvafiq müalicə olunub.